Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinizə minnətdaram bizi izlediğiniz için. Haber verdiğimiz kimi bir neçə gün əvvəl Türkiyəli müğənni hadisənin Cənubi Azərbaycanlı iş adamı Rıza Zərrabla eşk yaşadığı ondan hamilə qaldığı iddia olunmuşdu. Bu barədə Beyaz TV-nin canlı efirində model Dəniz Akkaya belə bir iddia ilə çıxış etmişdi. Nəhayət ki, hadisə iddiaları ilk reaksiyasını verib. O sosial media hesabında ingiliscə video paylaşıb. İddianın səsləndirildiyi söyləməsəm olmaz verilişini hədəf alan paylaşımda belə deyilir, bir axmaq danışanda diqqətlə qulaq asın. Çünki axmaq danışanda onu dinləmək vacibdir. Çünki nə edəcəyini bilmək, nə etməyəcəyini bilmək qədər vacibdir.